Salam əziz tamaşaçılar. Azərbaycan qeyri-neft ixracını genişləndirir. Bəs xarici bazarlara çıxmaq üçün məhsul hansı beynəlxalq tələblərə, standartlara cavab verməlidir? Bugün bu barədə danışacağıq. Studiyamızın qonaqları Azərbaycan Standartlaşdırma İnstitutu Publik Hüquqi Şəxsin baş direktoru vəzifəsini icra edən Namiq Tağıyev və Dövlət İqtisad Universitetinin dosenti Elşən Bağırzadədir. Xoş gəlmisiniz. Namiq müəllim, Prezident İlham Əliyevin sədrliyi ilə Yevlaxda qeyri-neft ixracatçılarının Respublika müşavirəsində ölkənin qeyri-neft sektoru üzrə ixrac göstəriciləri açıqlandı, müsbət dinamika olduğu vurğulandı. İlk olaraq bu sahədəki potensialımızı necə qiymətləndirmək olar? İcazənizlə sözümü Möhtərəm Cənab Prezidentin müşavirədə dediyi sözlərlə başlamaq istəyirəm. Cənab Prezident qeyd elədi ki, təbii ki, İxrac ediləcək məhsul beynəlxalq standartlara uyğun olmalıdır. Əks halda onların ixrac perspektivi olmayacaqdır. Bu çox güclü bir cümlədir və bu cümlə özündə bu sahənin bütün istiqamətlərini əks etdirir. Potensialı qiymətləndirmək üçün bir statistika müraciət edə bilərik və statistika onu göstərir ki, həqiqətən son müddət ərzində bizim iqtisadiyyat bu istiqamətdə çox böyük nailiyyətlər əldə edib. Bu faktdır. Sadəcə olaraq bu istiqaməti daha da genişləndirmək, bunu daha da təkmilləşdirmək üçün hansı işlər görülməlidir və mən hesab edirəm ki, bu istiqamətdə sırf standartlaşdırmanın qarşısında böyük bir vəzifələr durur. Elşən müəllim, bu sahədə əldə olunan, qeyri-neft ixracı üzrə əldə olunan göstəricilərdə ölkədə həyata keçirilən iqtisadi islahatlar, Made in Azərbaycan brendinin yaradılması və ixracın təşviqi proqramları nə kimi rola malikdir? Çox sağ olun. Mən ilk öncə onu deyim ki, Azərbaycan iqtisadiyyatı 2014-cü ildən başlayaraq yeni bir inkişaf mərhələsinə qədəm qoyub. Bu inkişaf mərhələsini biz post-neft dövrü adlandırırıq. Və bu post-neft dövründə əsas xarakter xüsusiyyəti ondan ibarət ki, artıq Azərbaycan iqtisadiyyatının gələcək inkişafı neftdən çox az asılı olmalıdır. Və bununla bağlı qısa müddət ərzində Azərbaycanda bildiyiniz kimi o məlum sərəncamlar verildi, müxtəlif proqramların icrasına başlandı, çox sayılı işlər görüldü. Və sonuncu qeyri-neft ixracatçılarının Yevlaxda keçirilən Respublika müşavirəsində səsləndirilən rəqəmlər də, rəqəmlərin təhlili də onu göstərir ki, qısa müddət ərzində bu sahədə nailiyyətlər əldə olunub. Və heç şübhəsiz ki, bu sahədə görülən işlər davam etdirilməlidir və mən sizə deyim ki, dünya ölkələrinin təcrübəsi göstərir ki, İxrac yönümlü iqtisadiyyat qurmaq istəyən ölkələr çox böyük çətinliklərlə üzləşirlər. Bu, təkcə daxili faktorlarla bağlı deyil, əsas faktor dünya bazarı məsələsidir. Dünya bazarında sizin məhsul ixrac edə bilməniz üçün iki mühüm istiqamət üzrə rəqabət aparırsınız. Bir qiymət üzrə rəqabətdir, ikincisi də keyfiyyət üzrə rəqabət. Qiymət üzrə rəqabət aydındır. Ölkənin əsasən müqayisəli üstünlükləri əsasında bu formalaşır. Amma ikinci ən vacib məqam keyfiyyətdir. Keyfiyyət məsələsi də gəlir bugünkü mövzumuzdakı bu standartlarla bağlı olan məsələdir. Namiq müəllim, müşavirədə qarşıya qoyulan vəzifələrdən biri də bundan ibarətdir ki, ixrac olunan məhsulların beynəlxalq standartlara uyğunluğu təmin edilməlidir. Gəlin əvvəlcə aydınlıq gətirək ki, bu standartlar nədən ibarətdir? Xaricə ixrac olunan məhsul hansı tələblərə cavab verməlidir? Beynəlxalq standartlar nə deməkdir? Yəni, bu çox bir geniş bir anlayışdır və beynəlxalq standartlar deyəndə yəni həm BM sənədləri nəzarət olur, Avropa Standartlaşdırma Təşkilatının standartları nəzarət olur və digər ölkələrin qabaqcıl normativ sənədləri nəzarət olur. Bu həm Amerikanın ISTM qurumudur, ANSI qurumudur, Almaniyanın standartlarıdır, Fransanın standartlarıdır, Britaniyanın standartları və s. Və hər bir istehsalçı ondan asılıdır, hansı standartdan bu istifadə edəcək və bu ixrac üçün hazırlanan məhsul bilavasitə hansı istiqamətə ixrac olunacaq. Burada keyfiyyət göstəriciləri əsas götürülür, yoxsa? Burada həm keyfiyyət, həm də ki, təhlükəsizlik göstəriciləri çox böyük əhəmiyyət kəsb edir. Və bu istiqamətdə dünyada yeni bir praktika mövcuddur. Deməli, keyfiyyət istiqaməti ilə təhlükəsizlik istiqaməti bölüblər. Təhlükəsizlik istiqamətləri
direktivlərlə, normativ hüquq aqlarla tənzimlənir. Keyfiyyət məsələləri isə standartlarla tənzimlənir. Və ona görə də hər hansı bir istehsalçı məhsulunu xarici bazara çıxartmaq istəyirsə, bu məsələlərlə bağlı yaxından tanış olmalıdır. Burada qablaşdırma, etiketlənmə məsələsi nə dərəcədə rol oynayır? Heç şübhəsiz ki, standartlar deyəndə təkcə məhsulun keyfiyyəti deyil, eyni zamanda qablaşdırma və etiketləmə və digər məsələlər də var. Mən digər bir məqama diqqətinizi çəkmək istəyirəm ki, Azərbaycanın indiyə qədər məhsul ixrac edən, söhbət qeyri-neft məhsullarından gedir, ixrac elədiyi bazarlar o qədər də stabil bazarlar deyil. Azərbaycan çalışmalıdır bundan sonraki stabil bazarlara, yəni kifayət qədər alıcılıq qabiliyyəti yüksək olan və daim inkişaf edən, iqtisadi artım tempi olan bazarlara məhsullar ixrac edir. Bu bazarlarda bu bazarlar da konkret inkişaf etmiş ölkələrin bazarları. İnkişaf etmiş ölkələrin bazarlarına da məhsul ixrac edəndə birinci əsas ortaya çıxan məqam bu standartlar məsələsidir. Yəni siz Avropa İttifaqına hər hansı bir məhsul, çünki Avropa İttifaqı kifayət qədər dayanıqlı bir bazardır. Məsələn, Rusiya bazarı ilə digər inkişaf etməkdə olan ölkələrin bazarlarına müqayisə oluna bilməz. Bax bu dayanıqlı daim inkişaf eləyən, stabil inkişaf eləyən bazarlara məhsul satmaq üçün təkcə əlverişli qiymət təklifi deyil, eyni zamanda o bazarlarda həmin ölkələrin, tətbiq elədiyi standartlara uyğun məhsul hazırlaya bilməlisiniz. Ən başda da burada Avropa İttifaqı gəlir. Dünyada əsas bu standartları tətbiq eləyən Avropa İttifaqının müvafiq qurumlarıdır. Və Azərbaycanın bu sahədə işlər başlayıb və bundan sonra da görülməli çox işlər var. Məsələn, siz yadınızdadırsa, müəyyən müddət bundan əvvəlcə bizim Avropa İttifaqına fındıq ixracımızda müəyyən çətinliklər yaranmışdı. O demək deyil ki, bizim fındığımız digər ölkələrin fındıqlarından belə deyək də daha keyfiyyətsizdir. Amma söhbət ondan gedir, bəlli standartlar var ki, o standartları təmin eləmək lazım. Bu standartlarla bağlı da işlər görüləndən sonra artıq o ixrac məsələləri o qədər çətin olmayacaq. Yəni bizim hədəfimiz qeyri-stabil bazarlardan daha çox stabil bazarlara məhsul ixrac etməkdir ki, onun üçün də bu standartlar məsələsi birinci sırada dayanır. Eyni zamanda Azərbaycanda istehsal olunan məhsullara verilən sertifikatlar xarici ölkələrdə tanınmalıdır. Bu məsələ necə təmin olunur? Bu sahədə hazırda vəziyyət necədir? Siz toxunduğunuz məsələ, bunlar hamısı kompleks şəklində həll olmalıdır və bu məsələlər biri-birindən irəli gəlir. Tamamilə düzgün qeyd olundu ki, ixrac məsələləri bazardan asılıdır və həmin o bazarda qüvvədə olan normativ sənədlərdən asılıdır. Və təbii ki, hansı bir məhsul, hansı bir bazara ixrac olunursa, təbii ki, onların bütün şərtləri nəzərə alınmalıdır. Ona həmçinin də sertifikatlaşdırma məsələləri daxildir. Və biz bu istiqamətdə istehsalçılara nə köməklik göstərə bilərik? Yəni, praktik köməklik nədən ibarətdir? Mən sadəcə olaraq bir məsələyə toxunmaq istərdim, bir şey xatırlatmaq istərdim ki, fevralın 10-da Cənab Prezident tərəfindən fərman imzalanıb və ümumiyyətlə, keyfiyyət infrastrukturuna daxil olan bütün istiqamətlər sahəsində təkmilləşdirmə işlərinin aparılması ilə bağlı həmin bu publik hüquqi şəxslər yaradılıb, standartlaşdırma sahəsində, akreditasiya sahəsində, metrologiya sahəsində və əqli mülkiyyət sahəsində. Və standartlaşdırma sahəsinə aid olan bir çox vacib məsələ orada həmin fərmanda öz əksini tapıb. Yəni, bizim bu yeni deməli, təşkil olunan qurum bütün beynəlxalq, danışma üzrə beynəlxalq təşkilatlarda düzdür, akreditasiya dair, metrologiya dair, mən sadəcə olaraq indi söhbət standartlaşmadan gedir. Həmin o beynəlxalq qurumlarda Azərbaycanın təmsilçiliyi təmin olmalıdır. Bu məsələ... Bu nə verəcək bizə? Elə mən ona gətirirəm ki, burada toxunulan məsələlər sertifikatlaşdırmadır, xarici bazarlar çıxarışdır. Onların hamısını təmin etmək üçün təbii ki, infrastruktur olmalıdır. İnfrastrukturun bir vacib bir qolu da bizim ölkənin həmin o standartlaşdırma orqanlarında, beynəlxalq standartlaşdırma, digər ölkələrin standartlaşdırma orqanlarının sırx əməkdaşlıq təşkil təmin olunmalıdır və orada Azərbaycanın təmsilçiliyi təmin olunmalıdır. O bizə nə verir? O bizə onu verir ki, bizim istehsalçılar həmin o bütün təşkilatların, dünyada olan standartlaşdırma təşkilatların sənədlərindən istifadə edə bilsinlər, onlarda qoyulan tələbləri
deməli öz məhsulları istehsalı zamanda deməli təmin edə bilsinlər. Deməli standartlaşdırma institutu Azərbaycanda istehsal olunan məhsulların beynəlxalq keyfiyyət göstəricilərinə cavab verməsini təmin etmək üçün sahibkarlara köməklik göstərəcək, böyük köməyi dəymiş olacaq. Və burada deməli bu da çox şahəli bir işdir, çox bir neçə istiqamətdən ibarət olan bir işdir. Birincisi həm fərmanda da o qeyd olunub ki, deməli yeni standartlaşdırma üzrə dünya praktikasına nəzərə alan deməli standartlaşdırma üzrə 2018-25-ci ilə qədər dövlət proqramı hazırlansın. Deməli qeyd etdiyim kimi, deməli Azərbaycan ölkə beynəlxalq standartlaşdırma təşkilatlarında Azərbaycan təmsilçini təmin etsin. Texniki komitələrin fəaliyyəti deməli təmin olunsun və ondan sonra deməli burada həmçinin təlim tədris prosesləri həyata keçirilməlidir. Konsaltinq xidmətlər göstərilməlidir və bütün bunlar bizim istehsalçılara yardım olan məsələlərdən biridir. Eşəm müəllim, siz xarici bazarlar məsələsinə toxundunuz. Azərbaycan məhsulları bu gün xarici bazarlarda nə kimi müqayisəli üstünlüklərə malikdir? Azərbaycan təbii ki bir sıra sahələrdə, bir sıra sektorlara Azərbaycan müqayisəli üstünlük olduğunu deyə bilərik. Bir də ki mən on tərəfdar deyiləm ki biz təkcə məhsullar üzərində duraq, eyni zamanda xidmətlər ixracından da danışmalıyıq. Bu günlər dünyada ən inkişaf edən sahədir, xüsusilə də bizim kimi iqtisad dilində desək kiçik iqtisadiyyatların əsas üstünlüyü də məhz bu xidmət ixracı sahəsindədir. Azərbaycanın bir sıra sektorları var ki, burada kənd təsərrüfatı sektoru qeyd edə bilərik. Onun bir sıra sahələri var, onların bəziləri sonuncu müşavirədə adları çəkildi. Bu sahələrdə bizim müqayisəli üstünlüyümüz var. Turizm sahəsində bizim müqayisəli üstünlüyümüz var, xüsusilə də regional turizm bazarı nəzərə alsaq. Hətta mən deyərdim ki, bir sıra sahələr var ki, təhsil sektorunda bura biz aid edə bilərik ki, yaxın müddət ərzində bu sahədə də biz müəyyən təhsil xidmətlərinin ixracı sahəsində də müəyyən işlər görə bilərik. Yəni bu sektorlar çoxdur, amma əsas məsələ ondan ibarətdir ki, Azərbaycan dövləti artıq tamamilə iqtisadi siyasəti bu istiqamətə yönəldib və bu tədqiqatlar, bu təhlillər nəticəsində biz mümkün digər sahələrdə ortaya çıxarmaq imkanımız olacaqdır. Bəs yerli standartlarla xarici ölkələrdə tətbiq olunan standartlar arasında hər hansı bir uyğunsuzluq ortaya çıxanda, yəni sahibkar üçün müəyyən bir texniki bariyer meydana çıxan zaman, bu zaman hansı tədbirlər görülür, sahibkarlara nə kimi dəstək göstərilə bilər? Burada dəstək ümumiyyətlə sistemli şəkildə göstərilir. Mən sadəcə olaraq bir rəqəm sizə deyim. Bir 7 il bundan öncə bizim milli standartlar bazası cəmi 400 standartdan ibarət idi. Hazırda bizim milli standartlaşdırma bazası 940 standartdan ibarətdir. Və həmin standartların 45%-nə qədəri tam beynəlxalq standartlara uyğundur, onunla harmonize olunub. O deməkdir ki, Azərbaycanda həmin o standartla buraxılan məhsul tam beynəlxalq standartlara uyğun olmalıdır. Bu bir. Təbii ki, bu istehsalçıdan asılıdır. Bugün təhlillər, monitorinqlər nəyi göstərir? Bizdə yerli istehsalçılar beynəlxalq standart göstəricilərin tələblərinə nə dərəcədə əməl edirlər? İstehsal olunan məhsullar bu tələblərə uyğundurmu? Məhsədən asılıdır. Mən misal gətirə bilərəm ki, misal üçün, Sumqayıt Texnologiyalar Parkıda, deməli, qida sahəsində holdingdir. Bütün bu məsələlər və digər məsələlər, qeyri-neft sektorunda fəaliyyət göstərən məsələlər, bunlar beynəlxalq standartlara əsasən məhsul buraxmaq istəyirlər. Ona görə ki, onların fikirləri, onların məqsədləri daha çox ixrac yönümlü məhsulun buraxılmasıdır. Və orada da kifayət qədər böyük nailiyyətlər var. Mən sadəcə olaraq bir məsələyə də toxunmaq istərdim. Mənim bu xidmət məsələlərinə toxundu. Bu çox vacib bir istiqamətdir və sırf bu səbəbdən hətta biz Avropa təcrübəsini öyrənərkən, Avropa direktivlərini oxuyarkən
və yeni bir orada proqram hazırlanıb və qəbul olunub. Avropa iqtisadiyyatının 2020-ci ilə qədər inkişafı və orada xüsusilə çox böyük bir diqqət sırf istehsal sahələrinə yox, xidmət sahələrinə yönəlib. Və Avropa standartlaşdırma qurumuna deməli Brüssel birbaşa tapşırıq verib ki, sırf bu istiqamətdə standartlar inkişaf eləsin və bütün sahələri əhatə eləsin. Bugün təbii ki, xaricə ixrac olunan məhsulların keyfiyyəti önəmlidir. Amma burada qiymət faktoru nə dərəcədə rol oynayır? Bu sahədəki vəziyyəti necə qiymətləndirmək olar? Təbii ki, dünya bazarında iki istiqamət üzrə rəqabət gedir. Qiymət bir də keyfiyyət məsələsi. Azərbaycanda da Azərbaycan dövlətinin ixrac siyasətinə baxsaq, burada bir sıra məqamlar var ki, bunlar bizim ixracatçıların daha ucuz məhsul istehsal eləməsində xidmət eləyir. Burada investisiyaların təşviqi ilə bağlı görülən işlər, bunlarla sonuncu müşavirədə qeyd olundu. Eyni zamanda bir sıra ixracı təşviq tədbirləri ki var. Burada ucuz kreditdir, ixracın kreditləşməsi mexanizmidir. Eyni zamanda firmalara müəyyən qədər, çünki firmaların təkcə xərcləri məhsulun istehsalı ilə bağlı deyil. Eyni zamanda bazar araşdırmaları var burada, müəyyən standartlaşdırma və sertifikasiya sistemlərinə inteqrasiya var. Bununla bağlı Azərbaycan dövlətinin müəyyən təşviq mexanizmləri var və bunlar bizim ixracatçılarımızın istehsal elədiyi məhsul və xidmətlərin qiymətlərinin müəyyən qədər aşağı düşməsinə xidmət eləyəcək. Çünki maya dəyərində daha doğrusu aşağı düşməsinə xidmət eləyəcək. Amma mən bu standartlarla bağlı bir məqamı da qeyd edeyim yadımdaykən. Bu standartlarla bağlı görüləcək düşündüyümə görə ən vacib məqamlardan biri Namiq müəllim rəhbərliyi edir, qurum bu sahədə işlər görür. Birinci, bizim milli standartlar tamamilə mümkün ölçüdə çalışmalıdır ki, beynəlxalq standartlara uyğunlaşdırılsın. İkinci, dövlət bu beynəlxalq standartları tətbiq edən və bu sahədə işlərini genişləndirmək istəyən şirkətlərə, firmalara, sahibkarlara müəyyən üstünlüklər yaratmalıdır ki, bir növ bu beynəlxalq standartlar bizim özəl sektorda təşviq edilməlidir. Burada məsələn digər bir dolayı məqam da var. Bir digər məqam da var ki, bu da dövlətin dolayı tədbirləri sırasındadır. Məsələn, xarici ölkələrdə belədir ki, dövlət bir sıra tenderlərdə şirkətlərə daxildə o tenderlərə girmək istəyən şirkətlərə deyək ki, təkcə qiymət şərti qoymur. Deyək ki, kim daha ucuz qiymətə bu məhsul istəyirsə. Eyni zamanda bəlli standartlara cavab verməyən şirkətlər ümumiyyətlə tenderlərdə iştirakına da qadağalar qoyulur. Bu özü də dolayı yolla bizim milli sahibkarlarımızı bu standartlara uyğunlaşmağa xidmət edə bilər. Yəni çoxlu tədbirlər var və bu tədbirlər görülərsə və hökmanda görülməlidir. Bunlar yoxsa dünya bazarında mən dediyim kimi çox kəskin bir rəqabət var. Azərbaycan iqtisadiyyatı da yeni-yeni bu sahə bu istiqamətə yönəlib ixrac bazarlarını genişləndirməyə. Biz daha mümkün qədər ucuz və mümkün qədər keyfiyyətli və standartlara cavab verən məhsul istehsal eləməliyik. Mən bir məsələyə də toxunmaq istərdim, icazə versəniz. Deməli, bu ümumiyyətlə potensial nədən ibarətdir? Ümumiyyətlə, hansı standartdan başqa, hansı istiqamətlərə bizim istehsalçılar daha çox fikir verməlidir? Dünya praktikası, dünyada qəbul olunmuş hazırda trendlər ilk öncə bilik iqtisadiyyatına daha çox böyük üstünlük verilir. Siz bilirsiniz ki, artıq bu bilik iqtisadiyyatı, klasterlərin yaradılması və bizdə də bu istiqamətdə çox böyük işlər görülür. Həmin bu Sumqayıt Texnologiya Parkı, Kimya Texnologiyalar Parkı, Yüksək Texnologiyalar Parkı, bütün bunlar elə bir ki, o addımlardır, ölkə başçısı tərəfindən, hökumət tərəfindən atılan addımlardır və çox gözəl atılan addımlardır. İstehsalçılar, biznes cəmiyyətimiz buna öz tərəfindən çox böyük dəstək verməlidir. Öz əməyi ilə dəstək verməlidir. Onun ki, hər şey bilik əsasında qurulur. Yəni, müasir biznes əsas bilik istiqamətində qurulur. Və bu sahədə də standartlaşdırma öz sözünü deməyə hazırdır və köməkliyi göstərəcək. Və mən burada icazənizlə bir nüansa da toxunmaq istərdim. Misal üçün, bizə hansı bir deməli, istehsalçı yaxınlaşır və həqiqətən məsləhət almaq istəyir ki, yəni belə bir məhsul buraxmaq istəyir və s. və yaxud.
Bizim əsas məqsədimiz onu düzgün yola istiqamətləndirməkdir. Ona köhnə standart yox, ona yeni standartla bağlı məsləhət verməkdir. Bu bir. İkincisi də orada həm də bu yeni hazırlanan standartlaşdırma haqqında qanunda da öz əksini tapacaq. Bu standartların daha yüngül, daha asan yolla tətbiq edilməsi. Yəni, dünyada belə bir praktika vardı qabaq. Hansı bir standart 3 il ərzində hazırlanırdı. İndi bilirik ki, iqtisadçılar bunu çox gözəl bilirlər ki, 3 il çox böyük bir müddətdir. 3 il ərzində standartın hazırlanması o deməkdir ki, bu bazara çıxarılan məhsul artıq köhnə məhsul olacaq. Deməli, standartlar da yenilənir, dəyişir. Təbii. Və biz də ona görə həmin o yeni standartlaşdırma haqqında qanuna bu məsələyə çox diqqətlə yanaşmışıq və orada belə bir bənd də nəzərdə tutulub ki, deməli, hər hansı bir standart ən müasir texnologiyalar özündə əks edirsə, istehsalçıya o standartdan əlavə prosedurlardan keçmədən istifadə etməyə imkan yaratmaqdır. Hı-hı. Və hazırda mən demək istərdim ki, buna deməli bir normativ akt da bizə imkan verir və biz də çalışırıq ki, bizim biznes deməli bizim biznes həmin o yoldan istifadə edə bilsin və hazırda mən sizə deyə bilərəm ki, hardasa bir 15 təşkilat ümumi say hardasa bir 60-a yaxın standartdan bu sadələşdirilmiş şəkildə istifadə edir və həqiqətən çox yüksək səviyyəli, yüksək keyfiyyətli, ixrac yönlü məhsul istehsal edir. Elşim Əli, müşavirədə səslənən fikirlərdən biri də kadr hazırlığı və ixrac üzrə mütəxəssislərin, ixrac menecerlərin hazırlanması ilə bağlı oldu. Bu istiqamətdə hansı tədbirlər görülə bilər və hansı tədbirlərin görülməsinə ehtiyac var? Bu da heç şübhəsiz ki, ən vacib məqamlardan biridir. Azərbaycan qeyri-neft ixracını genişləndirmək üçün bu sayədə xarici bazarların bazarlarda öz mövqelərimizi gücləndirilmək üçün bizə ixracatla məşğul olan, ixracat sahəsində ixtisaslaşmış menecerlərə ehtiyacımız var. Dünya təcrübəsi nəyə göstərir? Dünya təcrübəsi göstərir ki, ixrac yönümlü iqtisadiyyat qurulmuş ölkələrin əksərində ali məktəbdə bu sahələrdə ixtisaslar var. Xüsusilə də bu iqtisad yönümlü sahələr olur və bu daha çox bakalavrdan daha çox magistratura pilləsinə aid edir. Məsələn, mən misal verə bilərəm, ixrac yönümlü iqtisadiyyatın olduğu ölkələrdə, Türkiyə Respublikasında, Cənubi Koreyada belə ixtisaslar var. Bu ixtisaslar adətən ticarət diplomatiyası, ondan sonra iqtisadi diplomatiya və s. hazırlar. Burada təkcə iqtisadi məsələ deyil, burada eyni zamanda politologlarla iqtisadçılar birgə bunu hazırlayırlar, bu hazırlığı həyata keçirirlər. Çünki, bilirsiniz, ixracat təkcə hansısa bazarların araşdırılması, ora məhsul sata bilərik, yox. Eyni zamanda da xarici sahibkarların, xarici dövlətlərin Azərbaycanın hər hansı bir məhsulunu satın almağa inandırmaq məsələsidir. Burada da təkcə deməli, xarici bazarlarda mövcud olan geniş imkanlardan faydalanmaq üçün peşəkarlıq vacibdir. Bəli, burada çox yaxşı bir addım atıldı. Bizim səfirliklərimizdə ticarət müşavirlərinin bu çox vacib məsələdir. Bunlar eyni zamanda Azərbaycan ixracatçılarının həmin bazarlarda fəaliyyət üçün bir növ bələdçi olmalıdırlar. Eyni zamanda onlar müvafiq dövlət qurumlarına, müvafiq şirkətlərlə bizim ixracatçılarımızın əlaqələri var. Mən dedim ki, burada ən vacib məqamlardan biri də bu məsələnin diplomatiyasıdır. İqtisadi diplomatiya bu günləri ciddi şəkildə önə çıxır. Məsələn, böyük tenderlər var. Dünyada baxırsan, Amerikada, Avropada, Türkiyədə, Rusiyada bu tenderlərdə Azərbaycan şirkətlərinin iştirak etməsi üçün təkcə dediyim kimi qiymət və ya keyfiyyət məsələsi deyil, onun eyni zamanda da ciddi bir iqtisadi diplomatiya ehtiyacı var ki, ona görə həmin şirkətlər üçün belə deyək ki, mütəxəssislərin yetişdirilməsi çox vacibdir. Sadəcə olaraq bu standartlaşdırma sahəsində mütəxəssislərin hazırlanması bu çox vacib bir məsələdir. Və hesab edirəm ki, həm iqtisad universiteti, həm deməli bizim neft və sənaye universiteti, texniki universitet bu istiqamətdə hələ öz son sözlərini deməyiblər. Və biz gözləyirik ki, və biz də həmişə hazırıq, açıqıq ki, bu istiqamətdə bizim elm ocaqlarımıza praktik dəstəyi göstərmək. Namiq müəllim, qarşıya qoyulan vəzifələrdən biri də ixrac yönümlü müəssisələrin yaradılmasının dəstəklənməsidir. Bu müəssisələrdə innovasiyaların, yeni texnologiyaların tətbiqi bugün nə qədər vacibdir və zamanın tələbindən bu irəli gəlir.
Bu çox vacib bir məsələdir. Bildiyiniz kimi, hazırda dünya bazarlarına çıxarılan məhsul, özünə yer tapan məhsullar bilik iqtisadiyyatı əsasında qurulan bir məhsullardır. Və biz öz tərəfimizdən bu məsələ ilə bağlı müəssisələrə, biznesə texniki komitələr vasitəsilə köməklik göstərməliyik. Hazırda Azərbaycanda 13 dənə texniki komitə fəaliyyət göstərir. Bu texniki komitələr həm informasiya sahəsini özündə əhatə edir, enerji effektivlik və səmərəlilik, ekologiya istiqamətində və mən sadəcə olaraq bir nümunə gətirmək istərdim ki, bu yaxınlarda bizə informasiya texnologiyaları texniki komitəsi tərəfindən işlənilmiş və təqdim olunmuş yeni bir standart layihəsi daxil olmuşdu. Həmin o standart layihəsi deməli beynəlxalq standartlar standartlaşdırma təşkilatının standartı ISO standartının əsasında işlənib hazırlanmışdı və bu bank sistemində təhlükəsizlik yeni əldə olmuş nailiyyətləri özündə əks etdirən deməli bank təhlükəsizlik parametrlərini özündə əks etdirən bir standartdır. Eyni zamanda onlar tərəfindən yeni deməli radio yayımla bağlı bir standart təqdim ediblər. Həmin o standart deməli Avropanın xüsusi bir qurumu var, ETSI. Onun standartı əsasında hazırlanmış bir standartdır və bütün bizim radio yayım sistemləri həmin o standart əsasında öz fəaliyyətini qursalar, bu yeni texnologiyaların Azərbaycanda tətbiqi deməkdir. Və eyni zamanda hər hansı bir məhsul Azərbaycanda bu istiqamətdə, bu sahədə istehsal olunarsa və ixrac olunarsa, həmin o məhsul bu standarta uyğun istehsal olunursa, təbii ki, xarici bazarlarda da özünə yer tapacaq. Yəni, bu da ixracatçı sahibkarlar üçün yeni bir imkanların yaranması deməkdir. Təbii, yəni, əsas bizim məqsədimiz ondan ibarətdir ki, bizim istehsalçılar üçün bu baxımdan şəraitin yaradılmasıdır. Bəs bu tələblər, bu standartlar ölkələr üzrə dəyişirmi, yoxsa necədir? Təbii ki, dəyişir, amma yəni, əgər məhsul beynəlxalq standarta uyğundursa, təbii ki, o hər bir ölkədə qəbul oluna bilər. Məsəl üçün, bugün ərəb ölkələrinə ixrac olunan ət və ət məhsulları halal standart tələbinə, ona uyğun olmalıdır, buna cavab verməlidir. Azərbaycan körfəz ölkələri ilə ixrac əlaqələrini, münasibətləri genişləndirir. Bu baxımdan, bu istiqamətdə fəaliyyət göstərən sahibkarlarımız nələrə diqqət yetirməlidir? Standartlaşdırma sahəsində bu istiqamətdə də müvafiq işlər həyata keçirilib. Hazırda Azərbaycanda ət məhsulları ilə bağlı, hətta halal kosmetika ilə bağlı standartlar var. Həmin o standartlar, deməli, İslam ölkələrdə qəbul olunmuş vaid praktikaları özündə əks etdirən normativ sənədlər əsasında hazırlanmışdır və Azərbaycanda qüvvədədir. Və təbii ki, məhsullar həmin bu standarta uyğun buraxılsa, həm bütün müsəlman ölkələrinə də rahat ixrac oluna bilərlər. Bugün aktual olan məsələlərdən biri də ixrac olunan məhsulların çeşidinin artırılmasıdır. Bu yeni məhsullar hansılar ola bilər? Bu sahədəki potensialımızı necə qiymətləndirmək olar? Məhsullar baxımından görsə, Azərbaycanda kənd təsərrüfatı məhsulları təbii ki, burada birinci sırada gəlir və bir müddət öncə dövlət başçısının verdiyi sərəncamlara da baxsaq, burada pambıqçılıq, tütünçülükdür, ipəkçilik sahəsində çox ciddi Azərbaycanın potensialı var və bu sahədə dediyim kimi bizim ən azından ənənəvi ixrac bazarlarımızı yenidən bərpa eləyə bilərik və digər sahələr bəzi emal sahəsində görüləcək işlər var. Xüsusilə də bu neft-kimya sənayesini nəzərdə tuturam. Bu sahədə bir sıra biz məhsulları istehsal edib dünya bazarına çıxara bilərik. Deməli, ən azından dünya bazarına təkcə xam mal yox, həm də hazır məhsul olaraq təbii, biz çıxara bilərik. Burada ən böyük potensial neft-kimya sənayesindədir. Çünki bunun Azərbaycanda xam mal da var, mütəxəssis də var və eyni zamanda bizim tarixən bu sahədə təcrübəmiz də var və təbii ki, neft maşın qayırması da yenə bu sahədə, bu istiqamətdə önə çıxan sahələrdən biridir. Amma dediyim kimi, bu istiqamətdə araşdırmalar gedir, çünki dünya bazarına məhsul ixrac eləməniz
təkcə sizin potensialınızla bağlı deyil, eyni zamanda rəqiblərin potensialına bağlıdır. Biz rəqiblərin potensialını da araşdırandan sonra biz hansı məhsulları ixrac edə bilərik, o sayədə son söz deyə bilərik. Yəni bu sayədə müvafiq dövlət qurumlarının araşdırmalarına, universitetlərin araşdırmalarına ehtiyac var. Amma önə çıxan dediyim kimi bilinən artıq təsdiq olunmuş bu sektorları qeyd edə bilərik. Namiq müəllim, milli iqtisadiyyat və iqtisadiyyatın əsas sektorlar üzrə strateji yol xəritəsində 2025-ci ilə qədər qeyri-neft ixracının adam başına $450 çatdırılması nəzərdə tutulur. Bu, indiki ilə müqayisədə 3 dəfədən çox artım deməkdir. Hazır ki, potensialımız bu hədəfə, bu göstəriciyə çatmaq üçün nə kimi əsaslar yaradır? Hazırlanmış yol xəritələri bütün istiqamətlərə, İqtisadiyyatın bütün istiqamətləri toxunan bir sənədlərdir və onları diqqətlə oxuyanda həqiqətən görürsən ki, orada bütün nəinki istiqamət, həmçinin də orada həmin o nailiyyətlərə, elə bil ki, o istiqamətlərə nail olmaq üçün yollar da göstərilir. Və biz gördük ki, bütün həmin o yol xəritələrində hər bir istiqamət üzrə standartlaşdırma istiqamətinə də toxunur. Bu baxımdan mən öncə qeyd etdiyim kimi yeni bir proqram hazırlanır. Standartlaşdırma sahəsinin beynəlxalq sistemə uyğunlaşdırılması ilə bağlı 18-25-ci ilə qədər standartlaşma proqramı hazırlanır. Və həmin o proqramda bütün dünyanın qabaqcıl praktikasını öyrənmək, onun əsasında yeni standartlaşdırma sənədlərini hazırlamaq və ümumiyyətlə, danışma sahəsində yeni fəlsəfəni Azərbaycana gətirmək nəzərdə tutulub. Bu nə deməkdir? Bu, ilk öncə o deməkdir ki, təhlükəsizlik parametrləri, bunlar ayrıca, ayrı bir normativ sənədlərdə tənzimlənəcək və istehsalçılara daha geniş imkanlar yaradılacaq ki, dünyada ən qabaqcıl standartlar, ən qabaqcıl praktikadan dayanmadan, ləngimədən onları gətirib, istifadə edib, onların əsasında keyfiyyətli və ixrac yönlü məhsulun istehsalları bağlı. Və ona görə də bu nəinki optimist, bu çox real bir rəqəmdir və mən əminəm ki, bizim iqtisadiyyat o nailiyyəti əldə edəcək. Bu qədər. Çox sağ olun. Təşəkkür edirəm studiyamıza gəldiyinizə görə. Hörmətli tamaşaçılar, biz bugün xarici bazarlara ixrac olunan məhsullarımızın cavab verməli olduğu beynəlxalq standartlardan danışdıq. Sağ olun, görüşənədək.